elə bitkilər var ki, şumluyursan, əkirsən, amarat bitkisi. Torpağın bioloji, ekoloji xüsusiyyətləri normal vəziyyətə gətirir. Həm o bitkini əkirsən, toxumundan dərmanda istifadə olunur, tibbidə, sənayedə, bütün sahələrdə istifadə olunur. Torpağın da humus qatı, qidalı qatı normal vəziyyətə gəlir. Yəni ki, bax, bu təbii yollarla eləmək olar. Bioloji unsurlarla onu bərpa eləmək olar. Təbii ki, şoranlaşmış torpaqların, indi düzdür, elə yerlər var ki, deyək ki, orada zavod, fabrik, müəssisələr, belə şeylər salmaq olar. Ancaq elə ərazilər var ki, mal heyvanın müntəzəm olaraq nizamsız otarılması. Otarılır, o növlər, o bitki növləri tədricən kökünə kimi çıxır, artıq onu bərpa eləmək mümkün deyil. Bunu ancaq hansısa bir bioloji metodla, bir bioloji üsulla, qrant layihələrlə, nəyəsə tətbiq eləmək, bərpa eləmək olar. Deyək ki, şoranlaşmış torpaqların istifadəsi haradasa 10%, 15%-dir. Artıq onu, deyək ki, mal-heyvan, mal-qaranın otarılması üçün orada istifadə eləmək şəraiti yoxdur.